Umur gördüm ki lütfen ya. Çok güzel. Grup atan. Tüm grup atan mı? Yoksa mı gönder? Gönder. Diğer imtihana sen güvenme. Acayip. Çok sağ ol. Zandan yazı. Şimdi. Allah verdiği lazım. Bu evin orada. Evet. Şu. Şimdi telefon telefonla yazırım. Şimdi dedim Nurhan Gök. Ben sana söyleyeyim. Hadi ben. Bir cerem. Ne şaşlı. Ne şaşlı? Şaşlı sen. Ha tutacağız. Ben de sizin zaman geleceğim. Bir cerem. Ben telefonu tertemiz yiyeyim. Bir de şimdi bin tane olacak. Zahkı da azdan. Cirdin şaşlı. Evet birinci şaşlı. Sol el yaz, yaxşı. Birinci soldan başlayır. Hayır, birinci oradan başlayır. Dostlar, sonlara da bunu görmek lazım. Yalnız gel, Halim. Gel, gel. Deməli, 61-ci soldan başlayır, başlayır. Deyir ki, kinoteatrda yerlərin yerləşmə sisteminə əsasən növbəti alıcının təsadüfən seçdiyi yerin A və ya B sırasında olması hadisəsinin ehtimalını tapın. Dairələr şəklində verilibdir sual. Birinci, boş yerləri saymaq lazımdır ki, görək boş yerlərimizin sayı nə qədərdir. Sayırıq ki, boş yerlərin sayı 13-dür. 13. Deməli, 55-li hallarımızın sayı 13-dür. Ümumi boş qalan yerlərin sayı 25-dən əldir. A və B-dən olanları istəyir bizə. Deməli, 55-li olan sayı A və B dediyinə görə, aynən B-də olanların sayı olur. 13 dənə, ümumi boş qalan yerlərimizdə olur 25 dənə. Ona görə ehtimal bərabər olur 25-də 13-ə. 61-ci sualda. Sonra 62-ci sualda silsilədir. Verifdir A4, A5 və A6-nı. Deyir 27-yə bərabər olarsa, bizdən sorusu A5-i. Deməli, xassəsinə əsasən silsilənin. A4-dən A6-nın cəmi olur 2 dənə A5-ə. Bərabər olur. 3 dənə A5-in 27-dirsə, 1 dənə A5-in bərabər olur. Nə? 9-a. Qurtardı. Çox asan bir silsilədir. Sonra 63-cü sual adi üstə gəlmə çıxma kəsildir. Nədir o? Mənimkidir. Davam edirik 63-lə. Adi kəsirlərin toplaması çıxılmasıdır. Elif 12-də 13, yoxsa yox. 12-də 17. Böləkdir deyə buraq yazıram, tərsindən danışarıq. Deməli, olur belə bir şey. Yaxşı, bu ölək olaraq qalsın. Mənfi 6-da 5 üstə gələk. Olur 6-da 4. Bərabər 12-də 7. Böləyin əvəzinə buraq yazıb tərsinə çevirsək. Onlar nə? 6, 1, 6-lar ixtisar gedər. 6 ilə 12. Qalar 2-də. Bu 17 idi, nəmi? Mənfi 12-də. Daha doğrusu 2-də 17. Böləndə də qalar. Mənfi 8, tamamda 5. Adi kəsirlərə aid bir misal. Sonra. Üstəvi yarın çox asan sual. Həqiqət, yadınızda daş alır. Mən həmşə deyirdim ki, üstəvi çətin düşmür. Nə var? Nə çiftdir? Nova, deyir, üstlərdən 6 cm məsafədədir. 60-60. Hə, üstlərdən 6 cm məsafədədir. Bu üstəviyə 12 uzunluğu 12 olan mayə çəkilmişdir. Deməli, mayə üstəvi ilə mələ gətirdiyi bucağı soruşur. Deməli, 90-ın qarşısını 12 olduğunu bilirik. Deyir ki, nəyin qabağı 6 olar, 30-un qarşısı da 6 olar, qutarır. Tirometrik tənlik belə asmalıdır, yəni. Bir dənə adı dəyişməyə də bilirsən ki, 90-da adı dəyişir. Bir dənə sürücü sual o uzun, o da ki, çətin böyləyik, sözlər uzundur, o qutu məsələsidir, söv. Qutular üstə qoyulan qutular var, yəni bu. 90-da adı dəyişdi oldu nə? Sinus, çox nəsəddiyə birinci rübdür, birinci rübdə də müsbətdir. Sinus x bərabər olar 2 bölə, kök 3 bölə 2, elə mi? Kök 3-də nədə alır sinus?
64 bölü 3 üstü gelerek 2 kat. Tamam. Sonra devam edelim 66 ile 66. Çevrenin kareliydi. Vektordan çevre çöv, çevrenin kareliğine ait vektorlar arasında çeşirelim. Demek ki, çevrenin aksoğu ile kəsimi nöqtəsinin koordinatlarını sorulur. Demek ki, aksisi kəsirse ordinatı 0'dır. X kvadrat üstündür 16 beraber olur 25'e. X beraber olur plus minus 3'e. Demek ki, onlar bir defa 3 ile mənfi 3. Ey daha doğrusu 3 ile 0. Bir defa da mənfi 3 ile 0. Bu kadar. Qutardıq. Aksisi kəsdiyinə görə ordinatına 0 dedik. Taxıl bu üydünün düğüyədə, baxanda birinci elə bildim, toplumda misal verir, düğünün məsələsi. Elə bildim, biləsə, o çətin tipli olmalıdır, o da düğün. Görün, asan. Deyir ki, taxıl üydürdükdə çəkisinin 90% qədər un alınır. Nə qədər taxıl üydürmək lazımdır ki, 1260 un alınsın. Deməli, bu bizim unumuzdursa, bu bizim 90%-imizdir. Biz 100%-ini axtarırıq, onlar ikisi bərabərdir. 1260 vurak 100 bölək 90. Onlar ne kadar? Demeli 1400 kilogram. X beraberdi 1400 kilogram. Onlar A bende. Tamam. Sonra bərabərsizlik de çok asandır. Özde fikir verirsiniz mi? Evveler olimpiyada da belə idi. İndi qəbul buraxışı da belə edirdiler. Asanın çətinə doğru yığılır. Həmişə eləcənə olimpiyada var, elə olurdu. Burada elə olmadı. Burada da deyim ki, birini alıb, birini almayanda eləcə böyükdən kiçiyi çıxırıb, qutarıb. 10 dənə maxtı həlli var. Sonra, yenə trigonometriyə ən asan sual. Eləcə radiyana çevir, deyir. Şahsa düşür. Radiyana ölçünü verib, dərəcəyilə istəyir. 69-cu sualda mənfi 3 pi bölünsün 5'dir. Deməli, bu radianla ölçüsüdür. Bizdən istəyir dərəcə ölçüsünü. Deməli, onlar mənfi 3 vurak 180, bölək 5. 185'e bölsək 36, 3'e vursaq 180. Özdə mənfi 180. Sonra 70. B kvadratları gedir, eləcə B olar, 8-də ixtisar gedir, A kubundan A kvadratda gedir, eləcə AB olar, cavab olar, burada ki, B bəndir. 71-də üstlü alabərmik tənirlərdən eləcə üstlü tənirlikdir bu. Deməli, 9 verir, 9-un əvəzi bütün kvadratı yazırıq, əsaslar bərabərdir deyə qüvvətləri bərabərləşdiririk, X bərabər, mənfi 2 alınır, qutarır. Sonra gəldi 72-ci sual. Bu da üçbucağa ait çox asan bir sualdır. 72. Üçbucaq verir. Deyir, əgər A-sı bərabər olarsa 12-yə, alfa bucağı bərabərdir deyir 30 olarsa, beta bucağı 60 olarsa, bizdən istəyir B-nı, 60-ın qarşısını. Deməli, 30-60 isə ona 90 yazarıq. 30-un qarşısı 12 isə, deməli, 90 qarşısı 24-dür lazımdır. Öyle 30-un qarşısı 12 isə, 60-ın qabına 12 kök etsin. Bizdən beyin istəyir, cavablar 12 kök etsin. Trapesiyanın sahəsinə aid. Trapesiyanın sahəsi asdı, gəlbə bölək 2 buraxaşdı. Orta xətti deyir 13-dür, 13 yazarıq, hündürlüyü 4-dür, vuranda deyir 52, bu da qutardır. Deməli, orta xəttlə hündürlüyü vermişdir, sahəni istəyirdi. 74-də logaritm adı yenə, ama lığı inandır, 5 üstü 3 olar, üstə gələk. Lığı 64 üstü 2-dədir. Qüvvəti oldu 125, 125-i vurduq. 8-ə elədi lığı 1000. Onun qüvvətinə nə yazsaq 1000 eləyər? 3 qutardım da cavabı. 3 olar qutarır. Sonra kompleksə aid
Səhvələrəmsə 22-nə sual idi, eynisi ilə belə düşmüşdü orada da əvvəli. Bax, beləcənə bir şey vermişdi, orada yazan ixtisarı istəyirdi. Amma burada sağ tərəfdən fərqli vəziyyətdir. Deməli, burada Z kompleks ədədinin xəyali hissəsini soracaq. Burada Z minus 3i, Z plus 3i kimi atsa, məxrəc də olduğu kimi qalsa, bunlar ixtisar gedər, qalar Z plus 3i bərabərdir. Deməli, Z plus 3i bərabər 3 plus 5i. Z də bərabər olar, 5-dən 3-ünə çıxdıq 2i, üstə gələk 3-ə. Bizdən həqiqi hissəni yox, xəyal hissəni soruşur. Cavab olar, eləcənə 2. Cavab burada 2. Sonra, perimetri 156 olan daxili bucaqlarının cəmi 1800 olan düzgün çox bucaqlının tərəflərinin uzunluğunu soruşur. Düzgün çox bucaqlının daxili bucaqlarının cəmi üstünə görə daxili bucaqların cəmi düsturu n minus 3, yox, n 2, esmələ dedi, elə də halında da olmalıdır. 3 yazdıq esmələ. Deməli, 180 olaraq n minus 2 bərabərdir 1800-ə. Hər tərəf 180-ə bölsək, qalaq 10, deməli, söhbət gedir 12 bucaqlıdan. Düzgün 12 bucaqlının perimetri 12-adır, 12-ası 156-dır deyir, anı tap. 156-nı 12-ə bölsək, qalır nə? 13. Sonra bir tərəf deməli 13-ə bərabərdir. Sonra çoxluğa aid bir misaldır. Sadəcə elevin diaqramını çəkən kimi alınır. 77-ci misalda A və B çoxluğu verilir. Deyir ki, A çoxluğu B çoxluğundan 5 dəfə böyükdür. A-dan B-nin çıxanda 26 qalır. Deməli, A-dan B-nin çıxanda yalnız A-ya aid olan 26-dır. Kəsişməsi deyir 4-dür və N-a bərabər 5 dənə NB-yə. Belə bir misal. Deməli, 26 üstə 4 gəldi, elədi 30. 30. 5-i nəyə bıraq ki, 30 eləsin? Deməli, NB bərabər oldu. 30-u böldük 5-ə. Qaldı 6. Deməli, B-nin çoxluqlarının sayı 6-dır. 4-ün üzərində nə gələk ki, 6 eləsin ki, mənimlə də birləşməni istəyir. A birləşir B, bərabər olan 26 üstə gəl, 4 üstə gəl 2, yəni 32. Çoxluqda da cavab 32-dir. Həmişə dediyimiz kimi, bak görürsünüz, çoxluq asan bölmədir. Bir az uzun misal salmışdır. Digər bölmələrdən bundan tez həll olunur. Sonra bir də 78 yeni tip bir sualdır. Bu, mühtər deyim, hiçada yoxdur da, yəni nə toxluda var o tiplə sual, nə güvəndə var. Oxşarları var, amma iminlik bu formada bir şey yoxdur. Və bu, təzə yeni tipli sual. 7-ci dərəcədən x minus 4, 5-ci dərəcədən də burada. Sonra, burada da x minus 2, 2-ci dərəcədən. Buranda da qüvvətlər toplaşır, amma bir kökün altında yazmaq şərti ilə. Bir kökün altında yazsaq, 7-ci dərəcədəndir deyə 7-ci dərəcədən qalsın. Bunları vursaq, qüvvətlər toplaşar, olar x minus 4 üstü 7. Bunları vursaq, olar x minus 2 üstü 5, yox, 5 üstü gələ 2, yəni 7. 7-ci dərəcələr gedər x minus 4, x minus 2 qalar. Bunu da vuru başsaq, x kvadrat. Deməli, 4 ikiz, 2 ikiz, mənfi 6 ikiz, üstə gələ 8 qalır. Əvvəlcədən də bu ifadəni verdiyinə görə bizdən onun yerinə gətirib 1 yazmalıyıq, çünki cavabı 1-dir. 1-in üzərində də 8 gələndə cavab eləyər 9. Cavab 9-dur. Getdik 79-cu suala. Burada da yenə silindirdən danışır və çox asan sualdır. Ox kəsiyi kvadratdır deyir. Deməli, ox kəsiyi kvadratdırsa silindirin haşı 2 yerinə bərabərdir. Yazdı, haş bərabərdir 2 yerə. Sonra, deməli, həcmi də deyir, bərabərdir 54 piyə.
Bizdə bir işi silindirin həcmiyə nədir? Pi e kvadratı h. H-in yerinə də 2 yer yazsaq, onlar pi-lər getsə. H-in yerinə də 2 yer yazsaq, onlar 2 e kubu bərabərdir. 54-də r bərabərdir. Buradan alaraq 3-ü. R 3-dürsə, r 3-dürsə. Radiusun özü. 3-3-dürsə. Hündürlüyü də bərabər olar 6-ya. Bizdən belə hündürlüyü istəyir. Sonra, turistlər eyni məntəqə arasındakı məsafəni hər gün eyni qədər məsafə qət etməklə 18 günə getməli idilər. Deməli, eyni qədər məsafə qət etməklə dediyinə görə yazaram 18x. Deməli, x günə 18x qədər yol gedirdilər. Lakin onlar hər gün nəzərdə tutduqlarından 2 artıq gedirdilər. Çox gedərək 15 günə qət edə bilər, vurur 15-ə. Hesablasaq, olar 18-dən 15-inə çıxarıq. 3x bərabərdir 2 vur 15, x bərabərdir 10-a. Bunu tapandan sonra məntəqələr arasındakı məsafə ya bunu, ya bunu tapsaq kifayət edib 18x-i tapaq. 18-də 10-a vursaq, ümumi yolumuzu soruşur, cavab edəyən üstəyirsən. Deməli, 81-ci sual. Bir qutunun üzərində 2 qırmızı, 4 sarı qovluq qoyulmuşdur. Qutu ilə bir qovluqların birlikdə hündürlüyü 68-dir. Deməli, 2, 4, 4 dənə sarı var. Yəni, 4 dənə eksimiz var. Qırmızı qovluq qalınlığı sarı qovluğun qalınlığının 2 mislindən 2 cm böyükdür. Deməli, x üstə gələk 2 mislindən 2 artıq. Və qırmızı da 2-dən olduğuna görə, bu arxında 2. Sonra deyir ki, qutunun hündürlüyü bütün qovluqlarının qalınlıqları cəminən 12 cm çoxdur. Yəni, üstə gələk bu təkrar bir də, bir də üstə gələk 12. Hamısı bir yerdə də 68-dir. O üst tərəf düşmür, düşür. Deməli, bərabər edir bu 68-ə. Bu qədər. Bax, 4x, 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 3 dənə, 4 dənə, 4x-in 16x üstə gəlir. Deməli, 4, 4, 12. Elədir 20, 60-dan da, 68-dən 20-sinə çıxdı. 48, 48-i 16-ya bölsək, eləyək 3. X bərabər olduqca, bizdən qutunun hündürlüyünü istəyir. Qutunun hündürlüyü də bu idi da. Bizə deməli, bunu hesablamağımız kifayət edir. Deməli, qutunun hündürlüyü bərabər olar qutunun hündürlüyü. 4x, deməli, 4x, 4x oldu, 8x, üstə gələk. Burada da bir 4-ümüz, bir də 12-miz var, yəni 16-mız var. X-in yerini yazmışıqsa 24 üstə gələk 16, cavab edilər 40, bu da bu qədər. 81-in cavabı oldu 40. Getdik 82-yə. 82-də toplu olan sualdır. Cüt və tək funksiyadan danışır. Bizdə bilir ki, cüt funksiyadırsa, müsbətdə də müsbətdir, mənfidə də müsbətdir. Bax, deyir ki, fx ilə x funksiyaları cüt funksiyadır. Digər də q ilə p verib də, onlar da deyir ki, tək funksiyadır. Deməli, deyir ki, bunları belə olarsa, ifadəsinin qiymətini tap. F5, Y7, P-4, bir də Q2 bərabər. F5, deməli, cüddürsə, -5-də 3 alıqdırsa, 5-də də 3 alıqdır. Bura, Y7, -7-də 8 alıqdırsa, cüd olduğuna görə, müsbət 7-də də 8 alıqdır. Üstə gələk, P4 təkdir. Tək olduğuna görə 4-də 3 alıqdırsa, -4-də -3 alıq. Çünki aşağı Q, -2-də -3 alıqdırsa, 2-də də 3 alıq. 24-də 3-ünü çıxdıq. 21, 7-yə də böləndə, X-ə də böləndə 7. Bunun da cavabı olar 7. Sonra, 63-də çevrədi və çevrik ilə toxunan çəkilirdi. 83-də daha doğrusu. Deməli, deyir ki, çevrədi
belə toxunanlar çəkilibdir. Toxluda eynisi ilə suallar var. Və biz də buna çəkəndə həmişə belə çəkirdik ki, radius olduğunu görək də. Buradan bura qədər məsafəni veribdir ki, 3-4-2. Əgər burada da kvadrat əmələ gəlir, yenə deyirəm, toplum təkrar sualıdır. Diagonal 3-4-2-dirsə, radiusumuz, yəni kvadratın diagonalı 3-4-2-dirsə, tərəfi 3-dür. Deməli, radius 3-dür. Çevrənin uzunluğunu soruşur bizdən 2πr. Deməli, 3-2-yə vurduq, 6πr-yə tutaraq. Cavab olar 6π. 84-cü sual oxşarıqdır və prizmadan danışır. 84. Deməli, prizmanın həcmini verir ki, 120-dir. 120-dir. Biz də prizmanı bilirik ki, S oturacaq H-dır, oturacaq düş buzaq. Düş buzağın sayəsi də oturacaqı B-nə işarə edir, ona görə B yazıram. Hündürlük deyir 2-dir, bu oldu oturacağının sahəsi. Bir də bura prizmanın öz hündürlüyünə, bu da 10-dir. Buradan B-ni taparıq ki, 12-dir. Digər prizmanda oturacağını verib 6. Deməli, görürük ki, oxşarıq əmsalı burada K-sı 2-yə bərabər. Oxşarıq əmsalı 2 isə bizdən istədiyi A prizmasının hündürlüyü. Deməli, B-də H-ı 10 olubdursa, bizdə A-da H-ı soruşur, balaca H-ı. Deməli, 12-də 10 olubdursa, 6-da da bunu yarısı, yəni 5 olar, tutarız. Sonra, sonuncu misal, 85-ci sual. Burada da verirdi ki, düz bucaqlıdır belə bir. Belə düz bucaqlı sahəsini 2 hissiyarıq, S1 buna deyib, ümumiyyə S2 deyib. Burada deyib, X-də gələk 3-dür. Deyib, ümumiyyə sahəsi ilə, yəni 2x, üstə gələk 7x, üstə gələk 3-dən çıxanda buranın sahəsini, yəni S1-i, bunu çıxandı. Deyir ki, bu cürək nə qalır? Buranın sahəsi qalır, daha deyir. Deməli, olacaqdır, düzmü dedik. Deməli, deyir ki, hamısının sahəsindən S1-i çıxandı, verilən düz bucaqlı formasında hissə kəsildiyi şəkildə, verilənlərə əsasən, şəkildə verilənlərə əsasən, qalan hissəni, qalan hissəni, emini tap. Deməli, çıxanda görür ki, x kvadratı, burada kvadrat var idi, x kvadratı, çax 9 alınır. Buranın x üstə gələk 3 verir. Deməli, verilən ifadəni x üstə gələk 3-ə böləndə qalar bir dənə x çax 3. Buranın soruşu. Bax, üstürü ilə verilən cüzdaxı formasını hissə kəsir. Şəkildə verilənlərə əsasən qalın istəyən eyni tax. Deməli, sən buranın soruşu. Bu da olar x çax 3. Bu qədər. Sağ olun. Nəfər olur onda? Bir də şey eləmək, yaddaşa verib saxlamaq üçün nə var? Da nə edirsən, yoxsa sonrada nə alırıq? Gə çıxardıq da burada. Nəfər olur o?